Bugün vətəndaş Arzu Quliyeva Azərbaycan Respublikası Təhsil Nazirliyi önündə təkadamlıq etiraz aksiyası keçirib. O aksiya zamanı əlində MİQ imtihanları ləğv olunsun yazılı pankart tutub. Daha sonra həmin kağız əlindən alınıb. Vətəndaş 6 ildir ki, müəllimlərin işə qəbulu imtihanlarında iştirak edib, yaxşı nəticə göstərməsinə baxmayaraq işlə təmin edilmədiyini, son imtihanda isə qrafikdən kənar suallar tətbiq edən şəxslərin cəzalandırılmadığını iddia edərək buna öz etirazını bildirir. Təfərrüatlar video reportajda. Quliyeva Arzu, 6 ildir bu müəllim işə qəbul imtihanlarında iştirak edirəm. Bu il, sadəcə olaraq bu il mən müəllim imtihanlarında iştirak etmədim. Çünki 60 mindən çox müəllim ərizə qəbuluna verdi. Amma iş yeri, vakansiya yeri çıxarırlar 5000-6000 arası. Hələ o da dəqiq şəffaf bilinmir ki, o 6000 müəllim işlə təmin olunur, təmin olunmur. İllərlə mən iştirak etdim bu imtihanlarda. Suallar, MİQ imtihanları nə olunsun? Nə şəffaf keçirilmir, nə də ədalətli keçirilmir. İş yerləri yoxdur. Mən öz fənnimdən 35 bal yığıram. 40 sualdan 35-ini yığmışam keçən il. Amma mən kənarda qalıram. İllərlə məntiq məsələləri həll etdirdim. Azərbaycan ədəbiyyat müəllimi mən məntiq məsələləri həll edirdim. Və bunu kindi ləğv ediblər. Yazmaq olmur. Suallar ədalətsizdir, haqsızdır və iş yerlərdə yoxdur. Mən 2 ildir İnsan Resursları Mərkəzinə müraciət edirəm. 2 ildir İnsan Resursları Mərkəzinə müraciət edirəm. Orada deyirlər ki, gedin təhsil şöbəsinə, hansı rayondasınız, o təhsil şöbəsinə müraciət edin. Biz özümüz şəxsən müraciət edəcəksə, niyə İnsan Resursları Mərkəzi var? Nə üçün fəaliyyət göstərir? Vakansiya yerlərini biz özümüz gedib axtarıb tapacaqsa, niyə var İnsan Resursları Mərkəzi? Nə işə yarayır? Mən Şabran rayonda qeydiyyatdayım və Şabran rayonda mənə keçən il dedilər ki, ikinci yerdəyəm. Yer olduğu zaman, boş vakansiya olduğu zaman sizə çağıracaqlar. Amma çağırmırlar. Noyabr ayına qədər turlar keçirir. Necə olur ki, 56-57 bal yığanlar noyabr ayına qədər yerləşdirilmir və biz kənarda qalırıq, sonra ondan aşağı bal yığanlar yerdə qalırıq. 5-6 turlara edilir. Keçən il pandemiya ilə əlaqədar olaraq yerlər gizlədildi, vakansiyalar gizli keçirildi. Bilinmədi ki, nə zaman imtihan keçirdi, nə zaman vakansiya verirlər. Gizli-gizli keçirdilər, kim qəbul oldu, necə qəbul olundu. Müddətli müqavilə ilə keçiriləndə ümumiyyətlə bilinmir ki, kim neçə baldan hara qəbul olur. İş yeri yoxdur müəllimlər üçün. MİQ imtihanları ləğv edilsin, ya da reform edilsin, yenilik olunsun. İş yerləri yoxdursa, bizim ağlımız da zarafat eləməsinlər. Bu il imtihana düşən suallar proqramdan kənar idi. Proqramdan kənar suallarla bizim ağlımızla niyə zarafat edirlər? Bir dəfəlik desinlər ki, iş yoxdur, yer yoxdur. 2015-ci ildən iştirak edirəm. Məni ilə bəlkə də iştirak edənlər artıq bu imtihanlara girmirlər. Amma mən keçən bir dənə bu il mən iştirak etmədim. Çünki 60 min ərizə verdilər və vakansiya yeri 6 min. O da bilinmir ki, yaxınlaşmaq istəmirəm. Onlar dəfələrlə müraciət olunub. Bilinir sadəcə MİQ imtihanları ləğv edilsin, ədalətli keçilsin, suallarla bizim ağlımızla zarafat etməsinlər. Emin Əmrullayev gəldikdən sonra proqramdan kənar suallar salındı. Necə oldu? Reform gözləyirdi. Niyə Emin Əmrullayev reform etmədi? Suallar illərlə Azərbaycan ədəbiyyat müəllim məntiq suallarıyla. Mən burada eləmək istəyirəm. Təhsil nazirliyi. Mən illər dəfələrlə müraciət etmişəm Facebook səhifəsində, İnsan Resursları Mərkəzində. Qapının ağzında olmaz da zəhmət olsun. Niyə ki, yüksək bal yığanlar 3 min olsun, yerdə qalanlar tək... Yox, mənim aldım. Çox xahiş edirəm, mən səsimi çıxartmıyorum. Bir təhsil nazirəm. Ama orada, xahiş edin orada, olar mı? Orada, yox, yox. Paramızda mı aldın? Yolu kəsirsən. Haram, kimin yolu kəsirəm mən? Maşın gedir gəlir bana. Bir dəqiqə, bak, maşın yoxdur da. Yox, maşın da, gələcək. Xahiş edin, yox, buradan xahiş edin, şağırlaşdım. Buyurun, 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 mən verirəm sizə. Mən maksimum qaytarıram, buyurun. Əlim, özünüz təqdim edirsiniz. Buyurun. Məlim, özünüz təqdim edirsiniz. Çox xahiş edirəm, onu da verin. Burada
burada ne siz özünüz özünüze niye böyle şey yiyorsunuz? Biz çağırırsınız ki burada ne var ki? Ben vatandaş, mellimem aldım. Sizi hikaye buna sağlığa yiyorsunuz. Gel sağlık. Buyurun, siz buyurun, bak, buyurun, siz buyurun gidebilirsiniz. Niye demeli berek ben aldım? Buraya gel, sizi kadın var, ben sizi yapalım. Niye ben berekim aldım sizden? Oğlum siz gel, bu da gelmiş. Ben gel, itiraz etmeye gelmişim. İtiraz et buyurun. Ben nefes berek mi niye aldın? Olmaz mı? Niye olmaz? Yok, sözünüz varsa buyurun kesebilirsiniz. Kardeşliğimize yazın mı? Ben bir müellimim. 6 yıldır bu imtihanlarda iştirak ile siz... vakansiye tapılmıyor. Diyek ki 3 bin olsun 56 bal yığanlar. Noyabr'a bu suallara cevabı içeride alabilirsiniz. Düzlüğü çölde alabilirsiniz. Ben de müsaade suları merkezine gitmişim. Hanım buyurun lan. Siz birinci defa nazirliğe gelirsiniz. Düzlük alın. Belli. Buyurun kesebilirsin nazirliğe. Ama ben Emin Emrullah'ın sayfasında defelerle yazmışım. Defelerle hanım, Facebook sayfasında eğer yazmışım. Eğer müsahibe vermeye gelmişsinizse buyurarsınız. Ben reklam etmeye gelmemişim. Ben demeyi istedim ki iş lazımdı. İş yeri yoktu. İş yeri yoktu. İş yerleri vakansiyeler gizlediler. Çağırın mı? İnsan resulları merkezi ne işe yarıyor? Niye var? Güzel ben insan. Özüme deyin aziz ki, insan. Gedin tersin şöbe özüm gedin. Niye ben özüm gedin? İnsan resulları merkezi niye de emredin? Siz benim elimden belediğimi alın. O olmaz. O niye tamam. Olmaz? Ben niye olmaz? İçeri kesmek isterseniz. Yani ben... bu suallara cevap almak isterseniz. Maske verin oradan. Yok lazım. Başka bir. Ben alırım. Niye benim verekimi aldın Selim'le? Ben şey elemiyim karşı. Niye elemiyim? Bütün suallara cevabı kendim. Nazirin mesul emektaşı sizi kabul edip bütün suallara cevap tapabilirsiniz. Sizlerle müracaat ediyorum. Hiçbir cevap yok. Yok hanım siz ben sizi birinci öyle görüyorum. Biz güne 200. Birinci seferi çıkıram da ben böyle. 6 yıldır ben imtihanlar. Ben bu imtihanlarda iştirak edemedim. 60 bin insan vakansiyaya müracaat ederdi. 6 bin geri çıkarttı siz. Hanım. Müsahibe vermek istiyorsan buyurabilirsin. Seni kesmek istiyorsan buyurabilirsin. Mansı ne diyorsun? Benim berekimi siz niye elimden aldınız? Niye berekim elimden aldınız? Böyle itiraz bildirelim bakalım. Benim berekim elimden aldınız. Ne olur siz müellimsiniz? Yani hamıya örgen olmalısınız. Necim ben müellimim, işsiz müellimim. 6 yıl yer vermişsiniz. Siz buyurup içeri kesebilirsin. Bütün suallara cevap bakmak için. Hiçbir sualınıza siz cevap vermişsiniz. Siz benim berekimi elimden aldınız. Siz benim berekimi elimden aldınız. Benim itiraz vererek benim ne olur? Niye? İtirazı siz ümumiyyətlə heç bir əməkdaşa yaxınlaşmadan gəlib bildirirsinizsə bu yaxşı şey deyil. Amma etirazınızı o halda bildirirsiniz ki İnsan Resulları Mərkəzi bilir etiraz. Yox hanım, siz sualı verirsiniz, ona cavab tapa bilmirsinizsə o başqa məsələ. Nazirin adını çəkən gəlirsiniz. Bu necə olan şeydir? Çəkən kimi gəldilər, vərəqimi aldılar əlimdən və gəlin. Mən onları nə yaxınlaşam? Mən İnsan Resulları Mərkəzi dəfələrlə müraciət edirəm. Heç bir cevap gelmiyor. Şimdi bunlar bana ne inecekler ki? Müellim işe kabul imtihanları ləğv edilsin, ədalətli keçirilsin. Bizim ağlımızla zarabat etməsinlər. Bu suallara hazırlayanlar bir cəzalandırıldı mı? Proqramdan kənar suallar salmışlar. Nə baş verdi? Nəsə etdilər mi ona aid? Sadəcə 1-2 bal verdilər. Başqa kənar heç bir şey olmadı. Yenə təkrar həmin suallar hazırlayanlar oturdu da. Yenə həmin sualları hazırlayacaqlar. Nə dəyişəcək? Mənim vərəqimi niyə aldılar? Əgər sivil ölkədirsə, azad ölkədirsə, burada mən cinayət etmirəm ki. Vərəqimi niyə aldılar? İştirəm. Hamdən olar bunu. Olmaz. Çox xahişliyəm. Qoyun mən də səsimi çıxarım. Bəlkə baxsınlar. Bəlkə baxarlar. Niyə mən nə qədər işsiz qalacaq? Gəlin gedək içəridə deyin də. İçi gedəcəm. Niyə onu alırsınız? Almırsan olmaz da bilər. Gəlin içəridə deyin də. Bu sözü bura yazmaqdasın. Sizə kimsə qulaq asmır. Mən 6 ildir bu imtihanlarda iştirak edirəm. Bu il iştirak etmədim. 60 min müəllim min iştirak edirəm. 6 min yer çıxarırlar. Niyə bu qədər az yer çıxarırlar? Niyə iş yerləri, vakansiyalar niyə gizlədirlər? Bakı şəhərində vakansiyalar niyə gizlədirlər müəllimləri? Çox gözəl. Polislər Emin Əmrullayevin təhsilinə... Emin Əmrullayev yeni gəlmişdi, reform etməliydi. Amma sual necə oldu? O olan dövrdə suallar proqramdan kənar düşdü. Yeni reformun yeniliyi Emin Əmrullayevin bu oldu ki, suallar proqramdan kənar düşdü. Baxın, baxın, baxın. Bura müraciət edirəm.
buraya müracaat, işe geldim İnsan Resulları Merkezi'deyim. Ben İnsan Resulları Merkezi'de belerle müracaat etmişim, gaydiyattayım. Her defa Facebook sayfası, pandemi adı, Facebook sayfasından şikayetler yazırız ki ne zaman bize vakansiye çıkacak, bakılacak. İllerle yazdık, bakmadılar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.